Salam xanımlar, kanalıma xoş gəlmisiniz. Bu gün mikser istifadə etmədən tez başa gələn, ləzzətli, gözəl biskvit hazırlayacağam. 2 ədəd yumurtaya bir çimlik duz tökürəm. Biraz atlana qədər qarışdırıram, çox az. Yumurtaları biraz qarışdırdım. 1 bir qab 370 qram qatılaşmış süd tökürəm. Yumurta ilə qatılaşmış südlə bərabər bir az qarışdırdım. 100 qram əridilmiş kərə yağı tökürəm. Bir stəkan və 1 xörək qaşığı unu əlavə eləyirəm. Ələyərək 2 çay qaşığı qabartma tozu ilə birlikdə raz gərisdirib geri qalanı əlavə edəcəm. Çox gözəl bir biskvit xəmiri əldə elədim. Bu qatılığa belə olur. 20 santimetrlik qabda bişirəcəm. 180 dərəcədə 40 ilə 45 dəqiqə arası bişirəcəm. 180 dərəcədə 45 dəqiqə bişdi. Bir az soyusun, qabından çıxaracağam. Biskvit özündən nəmli, çox gözəl biskvitdir. Ləzzətli, dadlı, gözəl ətri var. Tez başa gəlir, 7-8 dəqiqə vaxtımı apardı, əgər sobada bişmə müddətini saymasaq. Mən bu reseptdən rulet hazırlayıram, piroq hazırlayıram. Bir az içə içmiş qoz əbəncə tökürəm, çox ləzzətli piroqlar alınır. Tort olaraq da fərqli-fərli tortlar hazırlayıram. Sütlü, Ösülüg tortumda yenə bənzər xəmirdən istifadə etmişdim. Karamelli tort videomda bənzər reseptdən istifadə etmişdim. Yəni qat-qat biskvit formasında belə fərqli tortlar, şirniyyatlar hazırlamaq mümkündür. Ölçünü ikiyə vurub daha böyük biskvit hazırlaya bilərsiniz. Krem olaraq da dadını sevdiyiniz, biskvit tortuna yaraşdırdığınız hər hansı bir kremdən istifadə edə bilərsiniz. İzlədiyinizə görə çox təşəkkür edirəm. Yeni videolarda görüşmək diləyə ilə inşallah. Sağlıqla qalın. Halleluja.